Verilişimizde yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və anonsdan da gördüyünüz kimi çox maraqlı bir söhbətimiz olacaqdır. Qonağımız bioloji təbabət klinikasının psixologu Rəna Rəhimlidir. Xoş gəldiniz Rəna xanım. Xoş gəldiniz. Xoş gəldik. Əziz tamaşaçılar, Bioloji Təbabət Klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığıdır. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070-də də yığa bilərsiniz. Mən isə qonağımız barədə məlumat vermək istəyirəm. Bakı Dövlət Universitetində İngiliz sektoru üzrə psixologiya təhsili almış, bakalavrı bitirdikdən sonra isə klinik psixologiya üzrə magistr təhsilini davam etdirir. Təhsil illərində bir çox yerli və xarici təlimlərdə, kurslarda, seminarlarda iştirak etmişdir. Həmçinin kognitiv davranış terapiyası üzrə Amerikanın Albert Ellis İnstitutu və Türkiyənin rasional emosional davranış terapiyası kurslarında iştirak edərək uğurlu nəticə almış və kognitiv davranış terapiyası üzrə beynəlxalq psixoterapevt olaraq işini davam etdirir. Bir daha qeyd edirəm ki, qonağımız Bioloji Təbabət Klinikasının klinik psixoloqu Rəna Rəhimlidir. Xoş gəlmisiniz bir daha Rəna xanım. Təkrar. Bəli, çox maraqlı mövzudur. Anonsda da qeyd olunduğu kimi insanlar bunu daha çox vasvasa kimi dəyərləndirirlər. Dəfələrlə əlləri yumaq, sonra açarı bağlamaq, dəfələrlə gedib yenə yoxlamaq, qazı yoxlamaq, ışığı yoxlamaq. Bundan ciddi əziyyət çəkən, demək olar ki, həyatı bununla tamam nizamdan, düzəndən çıxan insanlar var ki, düşünürəm ki, onlar üçün çox faydalı bir söhbət olacaqdır. Öncə istərdim bu xəstəliyin yaranma səbəbləri haqqında tamaşaçılarımıza məlumat verərdiniz. Bu insanlar nəyə görə belə bir xəstəlikdən əziyyət çəkirlər? Bir daha salam, salamlayıram sizləri. Ümumiyyətlə, xəstəliyin yaranma səbəbləri psixologiyada daha çox genetik olur. Yəni, genetikada əgər ailədə, anada, babada, nənədə varsa, irsiyyətdə bizə də gəlib keçə bilər. Bundan da əlavə müşahidə yolu ilə də keçir. Misal üçün, əgər uşaq, yəni körpə vaxtından görsə ki, ana daim olaraq evi təmizləyir, hər şeyə qarşı belə titizdir, takıntıları var, istərsəniz müşahidə yolu ilə uşağa da gəlib keçə bilər. Bir digər səbəbi isə beynin quruluşu ilə bağlıdır ki, bilirsiniz ki, beynimizdə neyronlar var və bu neyronlar arasında da neyrotransmitterlər var ki, kimyəvi maddələri daşıyır. Və beynimizdə hormon var, serotonin hormonu. Bu serotonin hormonu ifrazatı azaldığı zaman obsesiv kompulsiv pozuntudan əziyyət çəkə bilərik. Yəni, bir növ həm beyin yolu ilə gəlir, yəni beynin quruluşu ilə bağlıdır. Həmçinin də genetikada varsa irsi olaraq gəlib keçə bilər. Belə çıxıb ki, belə başa düşdüm ki, səbəbinə görə sağalıb-sağalmaması, yoxsa hər bir halda bu xəstəlikdən azad olmaq olar. Yoxsa məsələn, genetikdirsə ya da beynimizin quruluşunu dəyişə bilməli ki, bu beynimizin quruluşuna görəsə bu ömürlük bizlə davam edəcək xəstəlik, yoxsa necə? Əslində, sağalma ihtimalı var, əgər düzgün terapiya aparılarsa. Həmçinin beynimizdə, məsələn, serotonin hormonu azdırsa, bu zaman dərman vasitələrindən istifadə olunur. Burada, deməli, bunun terapiyasında həm dərman, həm də ki, psixoterapiya aparılır. Yəni, paralel şəkildə aparıldığı zaman uğurlu nəticə alır. Yəni, təkcə dərman və yaxud da təkcə terapiya aparıldıqda uğurlu olmur. Ondan da əlavə, genetik olaraq keçə bilər, digər xəstəliklər də keçə bilər. Amma terapiya olduqca artıq xəstəliyimizə necə bir növ müdafiə edə bilərik özümüzü, bunu öyrənirik və terapi ilə də müalicə oluna bilər. Kontrol eləməyi, yönləndirməyi, amma yaşamaq. Sayrışan hallar nevrozu var. Bununla da bəzən qarışıq salırlar bu xəstəlik. Bir əlaqəsi varmı? Ümumiyyətlə, obsesiv kompulsiv pozuntu daha əvvəllər sayrışan hallar nevrozu olaraq adlanırdı. İndi DSM-5-də adı dəyişilibdir, obsesiv kompulsiv pozuntu. Eyni xəstəlikdir, eyni xəstəlikdir. Çünki əlamətlərdə demək olar ki, eynidir. Eynidir, eynidir. Sadəcə adı dəyişilibdir indi. Əvvəl sayrışan hallar nevrozu olaraq tanınırdı, indi adı dəyişib obsesiv kompulsiv pozuntu. Bəli, bəs kimlər risk qrupuna aiddir? Bunun bir peşə ilə əlaqəsi varmı, yaş faktorunun burada bir rolu varmı, yaxud ailə mühitinin bir təsiri varmı? Ailə mühitinin təsiri var. Bayaq dediyim kimi, əgər genetikada, ailədə, məsələn, OKB-li insan varsa, böyük ehtimal bizə də keçə bilər. Hətta, misal üçün, bəzi filmlərdə var, Türklərin bir serialı vardı, Masumlar Apartmanı, bəlkə də görmüsünüz. Orada, misal üçün, görürsünüz ki, anada olub, ondan sonra qızlar ötürülübdür. Hətta oğlan uşağında da bunun başqa bir zibil yığmaq var. Yəni, patoloji yığıcılıq deyilər. Bu da obsesiv kompulsivin spektr pozuntularına daxildir. Ümumiyyətlə, hansı növləri var? Bu növlərini də biz, yəni ki, bir baxımdan təmizliklə bağlı bilirik, biraz vasvasılıq deyə onu da qeyd elədik. Başqa hansı, bax, dediyiniz kimi zibil toplamaq,
Hansı növləri var? Hansı şəkildə özünü göstərir? Obsesiyalar bir çox şəkildə özünü göstərir. Ümumiyyətlə, birinci obsesiya nədir? Gəlin istəyirsə onu danışaq. Obsesiyalar ümumiyyətlə ağla gələn və insan iradəsinin asılı olmadan yaranan təkrar edici, narahat verici düşüncələrdir. Hansı ki, insan onu kontrol edə bilmir və bəzən öz düşüncələri belə olmur. Yəni, öz məntiqinə əsaslanan düşüncələr olmur bu düşüncələr. Və obsesiyalar müxtəlif ola bilər. Daha çox yayılanı təmizlikdir, siz dediyiniz kimi. Kirlənmə qorxusu, məsələn, xəstəlik tutaram, yoluxma ilə bağlı obsesiyalar gəlir ki, hansı ki, bu insanlar metroya, avtobusa minə bilmirlər ki, hər hansısa başqa bir insanla mənə virus yoluxa bilər, xəstələnə bilərəm. Bundan da əlavə şübhə obsesiyaları vardır ki, öz yaxınlarına qarşı şübhə duyur. Daha çox, məsəl üçün, həyat yoldaşına və ya anasına, atasına qarşı şübhə duyur ki, məni xəyanət eləyirlər, məni aldadırlar, mənim haqqımda danışırlar. Hətta obsesiya gəlir, bu kompulsiya çevrilir. Kompulsiyada obsesiya verdiyimiz reaksiyalar, yəni davranışlar da onu azaltmaq üçün. Məsəl üçün, əgər həyat yoldaşı xanımından şübhələnirsə, şübhə obsesiyası varsa ki, məni xəyanət eləyir, məni aldadır, gedib onu yoxlaya bilər. Yəni bu davranışı dəfələrlə edə bilər və gedib görür ki, əslində heç nə yoxdur. Sadəcə bunun ağlına özünün iradəsi. Amma yenə qane etmir, yenə yoxdur. Yenə qane etmir, yenə yoxdur. Bəli. Və bunun elə maraqlı və maraqlı demək də çox qəribə əlamətləri var. Məsəl üçün, bu xəstəlikdən əziyyət çəkən insanlar var ki, yol gedirlər. Əgər yolda qara və ağdaşları varsa, ya ağdaşların üstündən gedər, ya qara daşların üstə gedər. Adam var, yol gedir, gərək əlini divara vura, ya sənə bir dəfə toxundura. Bunlar da aiddir. Məsələn, yolda xətlərin üstünə basmaq, simetriya, simetriya, ayaqqabıları cütləmək, hər yerə eyni qoymaq, evdə hər şey simmetrik eləmək. İnsanlar bununla yaşayırlar və çox ciddi bundan əziyyət çəkirlər. Mənim şəxsən tanıdığım adamlar var. Artıq yaşları çoxdur, amma xilas ola bilmirlər bundan. Müayinəsi haqqında istəyərdim məlumat verəsiniz. Deyək ki, belə bir pasient daxil oldu. İlk müayinələr nədir? Təbii ki, yəqin ki, söhbət aparırsınız. Bəs diaqnozu necə qoyursunuz? Diaqnozu psixiatrlar qoyur. Psixiatrın qoyduğu diaqnoz üzrə psixoloqlar terapiya aparır. Amma bizə də gələndə ilkin konsultasiyada anamnez alınır. Anamnez alınan zaman bir çox yəni, xəstəliklərdən şübhələnə bilirik. Amma obsesiya üzərindən getsək, birinci suallar veririk. Birinci ümumiyyətlə xəstəni dinləyirik. Hansı şikayətlə gəlirlər? Çox maraqlıdır. Deyir ki, mən çox təmizlik edirəm. Ümumiyyətlə, sizə belə deyim. Məsəl üçün, əgər əl yuma obsesiyası olan varsa, onu gələn kimi görürsünüz. Əlləri görürsünüz, ağdı və yaxud da qıpqırmızı qızarıbdır. Ondan şübhələnmək olur ki, artıq bunda obsesiya var. Yəni, mənim bir çox pasientimdə olub ki, gəlib əlləri görmüşəm qırmızı, soruşam ki, əlləri tez-tez yuyursuz. Onda deyirlər ki, hə, əlimi gündə dəfələrlə 5-6 dəfə hətta daha çox yuyuram. Çox adam var ki, hətta evdən alır, evə gətirdiyi tərəvəzləri belə, mənim tanıdığım adamlar var, onları belə qap şampunla yuyur. Kartofu qap şampunla yuyur, almaları qap şampunla yuyur. Elə içi daha rahat olur. Elədir, hətta dəfələrlə də sayırlar. Yəni, sayma kompulsiyaları da var. Ki, həm yumaqla kifayətlənmirlər, məsələn, 4 dəfə, 5 dəfə eyni şeylər ritual olaraq artıq bunu davam elətdirirlər. Bundan tamam xilas olmaq mümkündürmü, Rəna xanım? Belə deyim, əgər düzgün terapiya aparılarsa, xilas olmaq mümkündür, bəli. Sadəcə, obsesiya... Yəni, geri dönüş ola bilərmi? Geri dönüşü tamam, var. Sağaldım. Bəli. Bu xəstəliyin pis tərəfi odur ki, dalğalanmalar olur. Məsəl üçün, bir müddət düzələ bilər, əl yuması və yaxud da ki, düşüncələr azala bilər, amma yenidən yarana bilər. Yenidən necə yaranır? Yəni ki, hansısa bir stres anında və yaxud da artıq o zəif düşdüyü vaxtda stres keçirdir, həyatında nəsə baş verir, zəif düşdüyü anda yəqin ki, geri qayıdır. Yenə bəli, həmin. Zəif düşdüyü anda yaranır və yaxud da stres yaranırsa, onda yaranır. Həmçinin də dediyim kimi, hormon yenidən ifrazı azalarsa, serotonin, yəni dərmanı kəsərsə, dərmanı düzgün istifadə etmərsə, yenidən yaranma ehtimalı yüksəkdir. Yəni, bir ömrü boyu bu insanlar o dərmanları istifadə etməlidirlər. Bəli. Ən çox belə uzun müddətli terapiya ümumiyyətlə obsesiv kompulsiv pozuntuda aparılır. Çünki həm onların düşüncələrini biraz analiz etmək daha çətindir, özləri ilə bacarmırlar. Çünki özlərinin iradəsinə tabi olmayan düşüncələr gəlir və düşüncələrə qarşı da davranışlar göstərirlər. Ona görə həm uzun müddətdə davam edir, həmçində misal üçün, bir misal deyim, məsələn, təmizlik obsesiyasından danışırıq ki, artıq əl yumanı yendirmişik 2-3 dəfə. Amma birdən bir şey olur, yenidən ağlına düşüncə gəlir və yaxud da görüntü gəlir ki, əlim təmiz deyil. Yenidən başlayırlar 5-6 dəfə yumağa, 10 dəfə. Elə olur ki, saatlarla hamamdan çıxmırlar. Yəni, təkcə əllə deyil, bədəni, saçı, üzü və yaxud da yəni, belə. Çox olur. Çox əziyyət çəkilir. Bəzən ictimai nəqliyyatda rast gəlirik. Baxırsan ki, avtobusa minibdir, salfetlə tutur.
dirəklərdən, yaxud heç kəsə toxunmaq istəmir. Spirt gəzdirirlər. Spirt əlində gəzdirir, yaxud qapını açanda dirsəyindən açır, əlində vurmaq istəmir. Onu deyim ki, bu xəstəlikdən hətta dünyaca məşhur aktyorlar, aktrisalar var belə, hansı ki onlar əziyyət çəkirlər. Amma heç cür xilas ola bilmirlər. Yəni onların mən müsahibələrini izləmişəm. Terapiyayla sizin də qeyd etdiyiniz kimi müəyyən qədər zəifləyir, amma həyatlarında hansısa bir stres faktoru olursa, yəni onu tətikləyən, qıcıqlandıran hansısa bir hal olanda üzə çıxır. Bir də bunu uşaqlıqda yaşadığımız travmalarla bir əlaqəsi var mı? Ümumiyyətlə, bu çox travmaya bağlı deyil əslində. Yəni, hansısa bir travma yaşadı, məndə obsesiya yarandı. Yəni, çox travmaya bağlı deyil. Travmanın düzdür, rol var, amma çox da travmaya bağlı deyil. Dediyim ki, ya genetika da olur, ya da ki, beyində serotonin hormonu az olur. Həmçinin də, ümumiyyətlə, bu xəstəliyin görülmə dövrü 19-31 yaş aralığında olur. Yəni, ondan tez də yarana bilər yeniyetməlik dövründə, amma 35 yaşdan sonra yaranma ehtimalı çox azdır. Yəni, nadir hallarda rast gəlinir. Daha çox bu xəstəlikdən belə gənc insanlar daha çox əziyyət çəkir. Çox maraqlıdır. Məsələn, bax, bizdə evdə anamda biraz, yəni dərəcələri yəqin ki var. Məsələn, anamda var. Niyə? Çünki anam asma xəstəliyinə əziyyət çəkib. Ümrü boyu məsələn xəstə olub. Ona görə o xəstəlikdən o qədər qorxub ki, məsələn xəstəxanaya gedəndə qapı qulplarına əl vurmaz, çox diqqətlidir. Əllərini heç vaxt yumadan məsələn harasa vurmaz, yeməyə dəyməz. Bizi də elə böyüdüb. Avtomatik bizi elə böyütdüyü üçün məndə də var. Məsələn mən dostlarımla harasa gedirəm. Məsələn biz kamp edəcəyik. Mən çox, yəni kimsə məsələn dostum, dostlarımdan biri, onlar mənim qədər deyil. Məsələn əllərini yumayıb, yuyubmu görməmişəm. Məsələn çörəyi doğrayarsam, o çörəyi yeyə bilmirəm. Və yaxud da hər hansı bir əslində, yediyimiz qidadır. Bu normal qaydadır. Bu gigiyenik qaydadır. Əlini yumadan. Biraz bu insanın həyat şəraitini biraz çətinləşdirir. Bəli, aşağı salır. Çünki mən avtomatik gərək özüm yemək aparım, orada ayrılıram. İnsanlarda bir sosiallığa təsir edir. Düzdür, dostlar məni elə qəbul eləyiblər. Amma bəzən məsələn yeni insanlar, yeni tanıyan insanlar mənə belə baxırlar. Yox, amma əlin çox doğru bir həyat tərziniz var və mamanın da, ananın da buradan əllərindən öpürəm. İkimiz çox doğru, çəkirin çox gəsə. Doğrudur. Nəyə görə? Çünki əlləri çirkli halda, heç bir halda yemək yemək olmaz, əllərini çörək vurma olmaz. Bu adi gigiyenik qaydalardır ki, buna hər kəs əməl etməlidir. Çox yuyuram, əllərimi çox yuyuram. Çox, bunun aşırı olarsa bu artıq hansısa bir xəstəliyin əlaməti olar. Aşırı nə vaxt olur? Yəni aşırı nə vaxt deyirsiniz ki, bu aşırı da artıq? Misal üçün, əlləri yuma siz də qeyd etdiyiniz kimi normal bir davranış. Ümumiyyətlə, çirkli halda süfrəyə oturmaq, nə isə yemək olmaz. Biz də misal üçün çöldən gəldə normal insanlar kimi gedib əlimizi yuyuruq, sabundan yuyuruq ki, əlimizə mikroblar, bakteriyalar geçsin. Amma o vaxt aşırı olur ki, yəni bir insan bir dəfə yuduq, məsəl üçün deyək ki, 20-30 saniyə çəkir də bu. Yuduq, bildik ki, artıq əlimiz təmiz. Amma obsesiv olan insanlar bir dəfə yumaqla kifayətlənmir. 4-5 dəfə yuyurlar, duru sabundan yuyurlar, sonra quru sabundan, yenə duru sabun, quru sabun. Sonra məsəl üçün əlimi bura vurdum, tozdu. Yəni hətta burada məsələn heç nə yoxdur demə. Əlimi bura vursa belə gedib yenə. Yəni təkcə su ilə kifayətlənmir. Yenə eyni ritualı davam etdirirlər dəfələrlə. Duru sabun, quru sabun, 1 dəqiqə, 2 dəqiqə, hətta bəzilərinin var ki, yanında bir mahnı oxuyurlar. Yəni mahnı sona çatana qədər o əl yumağı davam etdirirlər və yaxud da içlərində sayırlar 100-ə qədər, 200-ə qədər. Artıq bu şiddətli dərəcəsidir. Bir də bəzi insanlarda müxtəlif əlamətlər olur. Adam var davamlı qaşını yolur. Qaş tüklən, adam var saçını yolur, adam var dırnaq uzun saxlaya bilmir, mütləq dırnağını dibinə qədər kəsir, ya qədər kəsir ki, baxırsan bəzən incidir özünü belə. Bu da bu xəstəliyin əlamətləri ola bilər. O, bu obsesiv kompulsiv spektr pozuntusunun əlamətidir. Saçı yolma dediyiniz kimi trixotilomaniya deyilir buna. Hansı ki, misal üçün, obsesiyada, OKP-də düşüncələr gəlir, bu düşüncələrdən azad olmaq üçün hansısa davranışlar edir. Misal üçün, düşüncə gəlir ki, təmiz deyiləm, təmiz deyiləm düşüncəsi bizə narahatlıq verir, təşviş yaradır. Və ona xilas olmağa çalışır, deyilmiş, şüur altında. Təşviş gəldiyi üçün gedib əlimizi yuyuruq. Eyni ilə də ki, saç yolma və yaxud da dodaq didmə var, əlləri didmə var, kipirik qopartma var. Məsələn, məndə olur bəzən özümdən nas olmadan üzümü sıxıram. Stres və yaxud da gərginlik olanda, saçı yolanda bir növ həzz alırlar ona. Yəni stresləri rahatlayıb, yaxud da ki, əllərini, qollarını belə-belə yaralar açırlar. O da fərqində olmadan edirlər. Fərqində olmadan edirlər. Çünki fərqində olsa bunu eləməz yəni. Bəs bu dırnağı dibindən kəsmək, o da eyni? O da eynidir. Yəni bir növ onların stresini azaldır. Gərginliyə. Daha rahat olurlar. Daha rahat olurlar. Bəlkə də çirklidir düşünürlər deyə. Ola bilər. Təmizlik obsesiyası ola bilər yanında bəlkə də. Sual ateşində tutmuşuq Rəna xanımı. Rəna xanım, ümumiyyətlə bu belə başa düşürəm ki, olmayan bir şeyə inanmaq var həmin insanlarda. Biraz şizofreniya kimi gəlir mənə. Yəni olmayan şeyə inanır. Yəni ki, öz beynində qurur, fikirləşir ki, təmiz deyiləm, təmiz deyiləm və başlayır yumağa. Biraz da yəni bunun əlaməti kimi
görsənə bilər mi, yoxsa necə? Yox, əslində onun əlaməti kimi deyil. Çünki şizofreniyada biraz daha ağır forması, yəni psixoz halları yaşayır. Amma burada kiçik şizofreniya. Bundan bərabər, ümumiyyətlə, OKB ilə bərabər digər psixoloji pozuntular, xəstəliklər, depressiya görünə bilər, bir də ki, tik pozuntular. Ümumiyyətlə, OKB-li olan insanlar həyatlarında çox gərgin və stresli olurlar. Davamlı düşünün ki, bir insana düşüncələr gəlir, hansı ki, öz iradəsinə tabi olmayın və bunu narahat eləyir. Və o düşüncələrə qarşı qoya bilmədiyi üçün davranışlar eləyir. Və davranış elədiyinə də axırda bir müddət sonra bir insanın ruhi vəziyyəti artıq düşür və depressiyaya qədər gedə bilir. Çünki düşünür ki, özündə günahkarlıq hiss eləyir. Yəni, bunun xəstəlik olduğunu bəzi insanlar bilmir. Özünü günahlandırır ki, niyə məndə bu düşüncələr var, niyə mən beləyəm, niyə başqa insanlar kimi deyiləm, niyə ağlımdan çıxarda bilmirəm. Ona görə bu depressiyaya qədər gedib çıxa bilir. Mən bir xanımla müsahibə almışdım. O xanım demişdi ki, yəni illər əvvəl danışıb, bu xəstəlikdən əziyyət çəkirdi və onda çox qəribə bir əlamətlər vardı. O deyirdi ki, mənim evimə bayırdan gəlmiş heç kəs keçə bilməz. Mən evdə bir neçə dəst paltar saxlayıram. Deyir ki, bizim evimizə daha çox gəlir bacım, anam, qaynanam. Onlar dəhlizdəyikən həmin paltarları dəyişirlər və mənim yuduğum paltarı geyinirlər, otururlar mən divan üstündə. Gedəndə yenə əyinlərim dəyişib gedirlər. Yəni, bir insan bununla illərlə yaşayır və ailə üzvləri də yaşayır, heç terapiya haqqında da düşünmürlər. Artıq bir həyat tərzi kimi, bir norma kimi qəbul edirlər. Halbuki sizin də qeyd etdiyiniz ki, bunun da bir çıxış yolları var, deyil mi? Və ətrafındakı insanlar da, ailələri məsələn, yaxınları da onları belə qəbul edib, bununla razılaşırlar. Məsələn, bayaq misal çəkdiniz o serialdakı kimi, orada da ailə artıq həmin nə qədər əziyyət çəksələr də onun davranışlarına uyğunlaşdırmışlar həyatını. Bu nə dərəcədə düzgündür? Yanlış bir adımdır. Ona dəstək olmaq, onu mütəxəssisə yönətmək əvəzinə, o adamla bir ömür bununla yaşayırlar və o da xanım qeyd edirdi ki, bu xəstəlikdən əziyyət çəkən xanım, bu məndə artdıqca artır, artdıqca artır. Bayaqları deyirdi, məsələn, gəlib divanda otururlar, müəyyən qədər razı idim, artıq divanda da oturmalarını istəmirəm, artıq qapımın dəstəyinə də toxunmaq istəmirəm. Artdıqca artır və ailəsi razılaşır. Amma məncə razılaşmamalıdır. Bəlkə də biz izləyən tamaşaçılarımız arasında kimsə bundan əziyyət çəkir, kiminsə ailə üzvü, əzizi, dostu əziyyət çəkir. Davam etməsinlər, bu bir alın yazısı deyil, bu norma deyil, bu həyat tərzi deyil. Mütəxəssisə müraciət etsəniz, misal üçün elə bioloji təbabət klinikasında Rəna xanıma, təbii ki, uyğun, doğru terapiyalarla bunun əlamətlərini aradan qaldıra bilərlər. Ən azı təkrarlanarsa, yenə mütəxəssisə müraciət edə bilərlər. Könül dediyi kimi, bu artma ehtimalı var, məsələn, daha şiddətlənir, daha get-gedə artma ehtimalı var. Məsələn, sizə belə izah edeyim, bunu daha elmi formada. Obsesiyalar düşüncələrdir, gəlir, kompulsiyada davranışdır. Və beynin mexanizması da elədir ki, bir davranışı dəfələrlə eləyəndə bu artıq bizim siqnal mexanizmamıza təsir edir və beynimizdə möhkəmlənir. Çünki, misal üçün, düşünün, obsesiya gəldi, hər hansısa bir düşüncə ki, məsələn, əlim kirridir. Əlim kirridir, gedim əlimi yiyim. Və bu dəfələrlə təkrar olanda artıq bizdə olan siqnallar belə möhkəmlənir. Yəni, daha çox ağır formasına gəlir. Yəni, misal üçün, sizə belə izah edəyim, misal, içki bağımlılarını götürün. Əvvəllər daha az miqdarda içki qəbul edirlər, amma bir müddət sonra bədən onu qayna etmir. Daha çox istəyir, daha çox istəyir. Bu da onun kimi bir şeydir. Bəli. Çox maraqlıdır. Yəni, bu da onun kimi bir şeydir. İlk əvvəllər, misal üçün, ola bilər ki, başqalarının evinə getmək istəməsin, yemək yemək istəməsin. Amma sonradan artıq heç öz evində belə rahat ola bilmir. Daimən... Öz evində belə narahat olur. Və mən illər əvvəl bu mövzu ilə bağlı bir ara jurnalist araşdırması apardım. Onda müsahiblərlə danışırdım. Bir xanımla da müsahibə almışdım. O nə demişdi? Deməli, o nədən əziyyət çəkirdi? Bu adam körpəlikdən, birinci sinifdə oxuyanda, məktəbə gedəndə oradakı tualetdən diksinmişdi və ondan sonra bir daha evindən başqa heç yerdə tualetə getmir bu adam. Xalası gilə gedir, bacısı gilə gedir, əmsi gilə gedir, dayısı gilə ancaq özünü evə çatdırmalıdır. Və o vaxt onun oğlu ikinci sinifə gedirdi, uşağını da elə öyrətmişdi. Yəni, mən dəhşətə gəlirdi. Mən deyirdim ki, bu uşaq axı əziyyət çəkir, uzun müddət CD kisəsini bu cür dolu saxlamaq böyrəklərə nə qədər zərərdi. Böyük oğlanıydı, o mənə çantasından çıxartdı, inanmayacaqsınız, plastik bir qab göstərdi. Dedi, oğlum görəndə saxlayamır, oğlum ancaq bu plastik qabdan istifadə edə bilər. Uşağı da artıq məhrum etmişdi. Bunlar ancaq evdə, ancaq öz unitazlarla. Və onda deyirdi ki, mən öz tualetimə girib çıxanda hamama girib çimirəm hər dəfə. Tualetə girdi, çıxdı, hamama girir, çimir və bütün paltarlarını dəyişir. Bu insanlar onda uşaq dünyaya gətirməsinlər, uşaq böyüdəndə ona uşağı da eyni olmuşdu, olduz. Bəli, özündə olan belə pozuntunu və yaxud da xəstəliyi, davranışı uşağa proyeksiya edirlər. İkinci sinifdə oxuyan oğlu evdə öz tualetlərinə girirdi, uşaq danası kimidir. O dedi, girdi, çıxdı, hamama girməlidir, çimməlidir.
Hər tualetə girəndə təsəvvür edirsən, paltar dəyişməlidir, çinməlidir. Bəli, bu ümumiyyətlə insanların ailə həyatlarına mənfi təsir göstərir. Və çünki düşünürlər həyat yoldaşından. Həyat yoldaşı dözə bilməyib bunun təmizkarlığına. Həyat yoldaşından da onu tələb edirmiş. Tualetə girdin, hamama girçim. Deyir, bir neçə dəfə girdi və sonra yollarımızı ayırmalı olduq. Elədir. Məsələn, düşünün ki, təmizlik obsesiyası olan biri gələndə yoldaşını qapının ağzında heç içəri belə buraxmadan birbaşa hamama salır. Hamamda paltarlarını dəyişir, çimir, yenidən ev paltarlarını geyinir, sonra evə gəlir. Və bu düşünün ki, bir gün davam eləmir. Davamlı, hər gün davam eləyir. Həmçinin təmizlik obsesiyası olan bir insan evinə də kimsənin gəlməsini istəmir. Çünki hər dəfə bayaq da siz misal çəkdiniz, anamı, atamı qoyur. Hər dəfə kimsə gələndə gərək yeni paltarlar alsın və yaxud da kimsə gəlib gedəndən sonra bütün evi təmizləsin. Ümumiyyətlə, təmizləmək də bizim bildiyimiz təmizləmək olmur. Yəni xlorlar, sirkəli su, paraşoklar və s. Bir də təkrar, bir də təkrar. Bir şey deyəcəm, məsələn, məndə bu kiçik şəkildə var ki, bu qorxulu deyil. Amma koronavirus vaxtı, bu COVID pandemiyası vaxtı, məndə bu şiddətlənmişdi. Mən o paltar dəyişmək deyəndə mənim yadıma düşdü ki, mən qapıdan çıxırdım, başqa paltarla qapıda artıq paltarımı dəyişirdim. Elə olmalı idi. O vaxt onu deyirdilər. Anormal deyil, ulduz. Amma bir müddət sonra mən gördüm ki, bu məndə artır, mən daha özümü narahat hiss edirəm, istərsə özüm... Pul nədir ki, mən pulu belə spritləyirdim, yəni o da dedim ki, buna nə qədər insanın əli dəyir. Amma artıq elə deyilsin, eləmi? Yox, mən onda dedim ki, yox, mən əgər bunun başını buraxmasam, Lovre dildə desək, mən başqa xəstəlik tapacam. Yəni artıq COVID olmayacaq, sonradan COVID olduq. Ulduzla eyni halları yaşayan həmin dövrdə çox adam olurdu, ona görə ulduzun o davranışı məsələn mənə anormal gəlmir. Xəbərləri açırdı, xəbərlərdə elə deyirdilər ki, mütəxəssislər, bayırdakı paltarla evə girməyin. Deyirdilər, yəni sən o eşitdiyini elirdin. Sonra deyirdilər ki, ayaqqablarınızın altı ilə də evə gətirə bilərsiniz, yaxşı olar ki, evin kəndarında ayaqqablarınızı soyunun. Və bunu xəbərlərdən mütəxəssislər insanlara deyirdi. İnsanlar da bunu eşidib əməl edirlər. Amma bu cür insanlara bu necə təsir? İndi ulduz elə deyil, ona görə mən düşünmürəm ki, sən də olaqdır. Ümumiyyətlə, koronavirusdan sonra əgər OKB-də belə az varsa, ondan sonra daha çox şiddətləndi bəzi insanlarda. Çünki bu insan, məsəl üçün, xəstəlikdən qorxur, xəstələnməkdən qorxur. Əvvəllər daha real görünmürdü, məntiqsiz görünmürdü, amma indi daha real görürlər ki, xəstələnmək olur. Və bunda daha çox artdı. Hətta, məsəl üçün, indi siz idarə edə bilmirsiniz öz düşüncələrinizi, davranışlarınızı, bəli. Amma digər insanlar edə bilmir. Hələ də yanında spirt gəzdirən, hələ də, məsəl üçün, başqa maska taxan, evə gələn paltarını dəyişən, yəni çox sayılı insanlar var. Bunu belə deyə bilərikmi ki, insan öz iradəsi ilə özü də mübarizə apara bilər, ulduzun nümunəsində olan kimi, əgər insan öz-özü ilə bacarmırsa, bir mütəxəssisin köməyindən istifadə etməlidir. Biz danışırıq, mən illər əvvəl, qızım çox balaca olanda, mən özüm də fərqində olmadan əlimi çox tez-tez yuramış. Mən bunu qızımda gördüm, baxdım əlini oyuncağa vurur, yur, əlini stula vurur, yur. Sənə güzgü olur. Və qızımdan soruşdum ki, nə ehtiyac var, əlini vurdun, deyir, sən də yuursan əlini və mən fərqinə vardım ki, əlimi tez-tez yuram bir qızımın xətirəsi üçün olurdu ki, məsələn, əlimi hansısa bir nəyəsə vurdum, həmişə, məsələn, zibil qutusuna yumaq istəyirdim, qızım yanındaysa özümü saxlayırdım ki, yumayacam əlimi, yumayacam, Büşra görmə, Büşra baxırdı, yumayacaqsan əlini, deyirdim, yox, burada nə var ki, evimizdə istifadə elədiyimizdə, amma içim içimi yerdi, o qədər özümü sıxırdım, deyirdim, qızım üçün eləməyəcəm. Və inanın, mən cəmi 5-6 aya o vərdişlərdən tamam azad oldum. Mənə baxdı, qızım da azad oldu. Artıq evin içində, evə girəndə cəlimizi yoruq, evin içində əlimizi daha yumruq. Yəni, demək ki, insan özü əgər fərqində olsa, bunu kifayət qədər də azalda bilər. Əgər azdırsa, çoxalıbsa, şiddətlidirsə... Bir səbəb olmalıdır. Məsələn, qızıma zərər vermək qorxusu, vicdan əzabı mənə stimul verdi. Bəlkə də həmin vaxt qızım olmasaydı, mən bugün ondan əziyyət çəkərdim. Amma mən görəndə ki, mən övladıma zərər verirəm və özümü görürdüm kənardan. İnsan özünü, övladımda öz hərəkətlərimi göründə, özümü gördüm ki, bu necə anormal görsənirmiş kənardan. Və mən tamam ondan xilas oldum. Terapiyada da bəzən insanlar özlərini müşahidə edə bilmir. Terapiyada psixoloq qıraqdan bir üçüncü göz olaraq insanın etdiyi davranışları qızınız kimi güzgülüyür. Bəzi insanlar heç bunun fərqində də deyirlər ki, özlərini nə qədər ziyan vururlar və yaxud da bu xəstəlikdir. Amma biləndə ki, bu xəstəlikdir, digər insanlarda bu yoxdur, artıq bir növ fərqindəlik yaranmağa başlayır. Və terapiya prosesində də etdiyimiz şey bu vərdişləri yavaş-yavaş azaltmaqdır. Çünki düşüncə
gələndə bu düşüncə bizə stres verir, narahatlıq verir. O narahatlıq duyğusuna dözə bilmədiyimiz üçün davranış eləyirik, yəni əlimizi yuyuruq. Amma bir müddət yavaş-yavaş terapiyada o davranışları azaltdıqca, həmin o stresə və yaxud da o duyğuya qarşı gəldikcə, bir müddət sonra bizdə artıq emosional immunitet yaranmağa başlayır. Və bir müddət keçəndən sonra artıq o duyğuların bizi incitməsi get-gedə azalır. Və insan öz iradəsi ilə də buna qalib gələ bilər. Dediyim kimi, mən ciddi bir stres keçirdirdim. Məsələn, əlimi evdə davamlı olaraq vurub yuduğum, məsələn, zibil qutusu bir misal olaraq deyirəm. Yumaq lazımdır, içim yumaq istəyir, ürəyim yumaq istəyir. Amma özümü saxlayırdım ki, yox, yumayacağım, qızım üçün yumayacağım və mən onu keçirə bildim. Rəna xanım, məsələn, burada könlün çəkdiyi misalda eyni şəkildə uşaq da özünü göstərir, eyni kopyalayır. Ola bilərmi ki, fərqli şəkildə özünü göstərsin? Bayaq elə serialdan misal çəkdiniz ki, məsələn, ana təmizkar idi, amma oğlan zibil topluyurdu. Əksi olaraq göstərib özünü. Uşaqda bu fərqli şəkildə özünü göstərə bilərmi? Sonradan valideyn desin ki, mən belə deyiləm ki, bu uşaq necə yaranıb bilmirəm. Göstərə bilər genetik məsələn olaraq. Çünki, misal üçün, bu obsesiv kompulsiv pozuntu sadəcə, məsələn, düşüncə davranış deyil də. Bəzən bunun spektr pozuntuları da olur. Məsələn, patoloji yığıcılıq ola bilər ki, ağlına stres gəlir, stresini azaltmaq üçün hər hansı kağız vasitələrini, hansı ki özünə lazım deyil, yığır, yəni bunu bir yerdə saxlayır və yaxud da ki, bədəninə zərər verməyə başlayır. Məsələn, pul götürən adamlar var, məsələn, ehtiyacı olmadığı halda uğurluq edirlər. Bu da ora daxil ola bilərmi? O yox, o kleptomaniyadır, uğurluq xəstəliyidir. Mən oğlumla harasa gəzməyə gedəndə mən gördüm ki, o qeyd etdiyim kimi, məsəl üçün, ağdaşları qoyub qaraların üstündən gedirdi, qaralar qoyub. Mən baxan kimi ilk başa düşdüm ki, bu normal bir şey deyil. Əlindən tutdum, dedim ki, bu dəfə də ağların üstündən gedə. Yox, mən qarasın, nə olur ki, birdən ağ gedə, birdən əllə tutdu, hoppana, hoppana, bir qara, bir ağ, bir qara, bir ağ. Yavaş-yavaş, dəyişdiniz. Çünki özüm onları bilirəm deyən, onların hərəkətində davranış pozuntusu olanda bildiyim qədərincə də başa düşürəm ki, yox, bu artıq normal bir hal deyil. Amma uşaq vaxtı görsünüz, təqiqətmək asandır. Mənim bacımın belə bir xasiyyəti var idi, o divara 4 dəfə vurmalı idi. 1, 2, 3, 4. Məsələn, 1 dəfə, 2 dəfə etdi, nə qədər yoldan geri qayıdıb, onu dördə çatdırmalıydı. O KB-nin bir əlamətidir o da. Nəfəs ala bilmirdi. Amma sonradan getdi bu. Artıq yoxdur, deyil mi? Artıq yoxdur. Bəlkə başqa dəyişib, başqa... Ola bilər, ümumiyyətlə, dəyişir, hə, dəyişir. Misal üçün, əvvəl təmizlik obsesiyası varsa, sonradan şübhə obsesiyası ola bilər, sonra yoluxma obsesiyasına keçə bilər və yaxud da ki, hansısa sizin dediyiniz ki, misal üçün, bəzi insanlar var ki, evdən çıxmadan əvvəl sağ ayaqlarını atmayanda elə bilər ki, başlarına pis hadisə gələcək. Bəli. Mühümatlara inanan insanlar var, Rəna xanım. O artıq dinin xurafatı, dava olacaq, nə bilim, bir çox mühümat var. Qara pişik keçdi, yolunu dəyişir, nə qədər özünə əziyyət verdiyi halda bu nə edən? Bu da daxildirmi bu xəstəliyə? Ümumiyyətlə, çox insanda obsesiya var, amma bunun norması var. Yəni, normanı keçəndə artıq şiddətlənir. Yəni, bizim özümüzdə bəzi dini obsesiyalar var ki, bizə gəlibdir. Misal üçün, hər hansı, məsələn, necə deyim, düşünürlər ki, onlara göz dəyə bilər, bədnəzər gəyə bilər, tez qulaqlarını çəkirlər. Bu da əslində bir obsesiv davranışdır. Qulaqlarını çəkir, bəli. Və yaxud da ki, misal üçün, axşam saatları dırnağı kəsmək olmaz, axşam saatları saça hörü yetmək olmaz ki, nəsə pis bir şey olar. Yəni, bu normaldır əslində, yəni normanı aşmadığı sürəcə. Bəzi insanlar var ki, ümumiyyətlə, heç cürə, yəni, axşam əgər dırnaqlarını tutsalar, yəni, bu, onlara şiddətli dərəcədə stres yaşadır. Yəni, heç cürə bunu edə bilmirlər. Məsələn, bəzi insanlar var ki, onlar bir boyunbağı var, onun həmişə uğurlu bir boyunbağısı hər hansı bir əşya ola bilər. Uğurlu bir əşyası olduğuna inanırlar, davamlı onun yanında gəzdirirlər, o olmadan bir yerə getmirlər. Talisman kimi istifadə edirlər. Bu da xəstəlik sayıla bilərmi? Yəni, məsələn, o olmayanda artıq başlayır həmin adam narahat olmağa. Yəni, çox xəstəliyə girmir əslində, bunun yanında anamnez almaq lazımdır ki, digər əlamətlər. Çünki bir əlamətlə deyə bilmirik. Ola bilər ki, həmin əşyə qarşı bağımlılıq hiss eləyir. Yəni, bağımlılıq təkcə insana qarşı olmur. Bəzən əşyalara da yükləyə bilirik o bağımlı və yaxud da heyvana qarşı yükləyə bilirik. Ona görə dediyim kimi, tək bir əlamətə görə deyə bilmirik. Yəni ki, bu üstünə düşünmədi, bunun fəsadları nə olacaq? Sonda, yəni, ən axır vəziyyəti nə ola bilər? Panik ataklara səbəb ola bilərmi? Şiddətləndiyi halda? Şiddətləndiyi halda ola bilər panik ataka. Çünki düşünə bilər ki, mən, misal üçün, bayaq misal çəkdim, ayağı sağ ayaqla atmadı, bu dini obsesiya gedir. Sağ ayaqla atmadı, Allah mənə nəsə eləyə bilər, pis bir şey gələ bilər başıma. Gün ərzində bunu düşünən zaman, bəli, panik atak keçirə bilərlər. Stres keçirdirlər, həyəcan keçirirlər. Bir də adam var, qara pişikdən qorxur. Yol gedir, qara pişik keçir, evə qayıdır, əyini soyunur, evdə oturur. Soruşursan, getmədin, deyir, yox,
qara pişik keçdi, mən gedə bilmədim. Asqırağa inananlar var, cüt səbir, tək səbir. Biz bunları gülə-gülə danışırıq, adam var, az qala bütün həyatını o ona görə qurur. Bizim bir tanışımız var idi, yanında tək asqıranda xətrinə dəyərdi, inciyirdi, küsürdü. Sırf onun xətrinə mən yadımdadır ki, amma yalancı, yalancı da olsa ikinci asqırırdı ki, o həmin gün özünü rahat hissələsin. Elə olur yani, bəli, bu cür. Bir də ki, müalicə olunmadıqda ağır depressiya gedib çıxa bilər, bayaq da vurğuladığım kimi. Çünki bu insanların belə günlük həyatına mənfi təsir göstərir. Həm insanlardan uzaqlaşırlar get-gedə, həm ailə həyatlarına mənfi istiqamətə təsir göstərir. Yəni, boşanmaların sayı arta bilər və yaxud da uşaqlarla olan münasibətinə təsir edə bilər. Düşünün ki, bir insan gün boyu tətikdədir ki, nəsə ola bilər, nəsə pis-pis şey ola bilər. Onunla bağlı rituallar və ya da kompulsiv davranışlar eləyirlər. Ona görə də müalicə olunmadıqda ağır depressiya gedib çıxa bilər. Hətta bu bəzən dəyişir, yəni təkcə müalicənin sonlarında deyil də, yəni bu obsesiv kompulsiv illərlə davam etməsə belə, bəzən misal üçün 23-24 yaşlarında depressiya keçirə bilirlər. Yəni 1 il, 2 il bu davam edir, sonra biraz yüngülləşirlər, rahatlaşırlar, amma yenidən gələ bilər, güclü stres yaşaya bilərlər. Bu xəstəlikdən qorxan insanlar bura daxildir, sayılır, yəni məsələn xəstələməkdən qorxan insan. Ola bilər. Məsələn, xəstəlik qorxusu ola bilər ki, xəstələnməkdən qorxmaq necə ola bilər? Misal üçün, bayaq dediyim kimi yoluxma obsesiyası ola bilər ki, yanımdan kimsə keçdi, asqırdı misal üçün deyə, o ona şiddət təsir edə bilər ki, mənə virus keçdi, virus keçə bilər mənə və yaxud da ki, maqazinə getdi, əlinə hər hansısa bir əşyəyə vurdu, deyə bilər ki, mən xəstələnə bilərəm. Bəzən isə təkcə özlərinə qarşı... Bəzən də Rəna xanım, üzr istəyirəm, elə xəstələnirlər. Bizim bir nəfər tanıdığımız var idi. O deyirdi ki, mən səpkili adam görürəm, səpirəm. O necə olur? Səpkili dedi, adam görürəm. O qədər o deyirdi, mən diksinirəm yaralardan, əl səpkilərindən. O deyirdi, mən kimdəsə səpki görürəm. Deyirəm ki, mənə də keçəcək, mənə də keçəcək, mənə də keçəcək. Mən evə gəldim, həqiqətən səpirəm. Bu yəni görün nə qədər təsir göstərir. Yəni, düşüncəm. Bu dediyim həqiqətdir, amma niyə belə ola bilər? Yəni bu adam yoluxmur, uzaq məsafədən deyir, səpkili adam keçir. Mən, məsəl üçün, əlim səpir, kimsə məndən uzaq məsafədə asqırır, qripdir, heç bir təmasınız yoxdur. Mən xəstələnirəm, qrip oluram, başlayıram öskürməyə, asqırmağa. Nə qədər belə fizikamıza da bu təsir edə bilər? Bu az hallarda görünür ümumiyyətlə, amma təsir edə bilər. Çünki şuur altına artıq yeridirir ki, mən xəstələnəcəm və yaxud da ki, mən səpki bulaşacaq mənə. Ona görə şuur altına təsir elədiyimizə görə duyğularımıza təsir eləyir, duyğularımız da fizioloji simptomlar olaraq göstərir. Ona görə bəli, olma ehtimal var, amma çox insanda görülmür, nadir hallarda olur bu. Çünki bəzi insanlar olur ki, çölə çıxanda hava soyuq deyir, xəstələnəcəm, mən soyuqlayacam, amma hamı xəstələnmir. Bəzi insanlar var ki, xəstələnirlər. Onlar da nadir hallarda dediyim kimi. Özü özünə bunu təlqin edir, bilirəm, deyilmi? Yəni, biz bütün halda bir kompleks bir vücudumuz var, özümüz özümüzü inandırırıq, inandırırıq. Hətta mən illər əvvəl bir psixologiyada bir kitab oxumuşdum. Orada qeyd olunmuşdu ki, bəzi çox nadir insanlar var, bir bıçaq görəndə uzaqdan o qədər deyilər ki, bu bıçaq əlimi kəsəcək, əlimi kəsəcək, adamın əlində hətta yara belə yarana bilər. Yəni, qızartı yaranır həmin yerdə. Hə, yəni kəsmir bıçaq, amma o qədər özünə deyir ki, bu mənim əlim kəsiləcək, əlim kəsiləcək, əlimdən qan axacaq, əlim yara olacaq, əlim yara olacaq. O insanlarda əməli başda əlində yara bəxtə əslində həmin insanda obsesiya da var. Çünki bu bayaq dediyim kimi zərər vermə obsesiyası da var ki, həm özünə qarşı ola bilər, həm də ətrafdakı insanlara qarşı. Misal üçün, bir bıçaq görsün, deyək ki, mətbəxtə, ağlına gələ bilər ki, mən bıçaqla anama zərər verə bilərəm. Aha. Bu düşüncə gələr və yaxud da ki, özünə qarşı gələ bilər ki, mən özümə zərər verirəm. Və bu düşüncə gün ərzində, hətta aylarla onu narahat edir ki, mən bıçağı götürüb anama zərər verə bilərəm. Və yaxud da ki, metrodadır, metroda olan insanı görür, bir yad tanımadığı, ağlına düşüncə gəlir və bu düşüncə öz iradəsinə tabi olmadan gəlir. Hı-hı. Çünki obsesiyadır. Ağlına gələ bilər ki, mən bu insanı itələyəcəm. Yəni, bu ona o qədər zərər verir ki, hətta metrodan durub gedə də bilər. Belə çıxır ki, nəinki özümüz, başqası da bizə bir şey çox təlqinləsə eləyərik. Deməli, balaca olanda bir hekayə də mən danışam. Nənəmin bir xasiyyəti var idi, o bir şey çox deyirdi. Çox deyirdi və o qədər çox deyirdi ki, sən bir yerdən sonra ona inanmağa başlayırdın. Deməli, gedəcək bazara mən tətillərdə nənəmlə qalırdım. Bunun da nənəmin də bir saatı var idi, budinlik. O namaza dururdu səhərlər, o saat onun üçün çox qiymətli idi. Mənə dedi ki, bax, mən gedirəm bazara, o saatı götürüb həyətə atmayarsan. Heç ağlımda yox, mən saatı görmürəm, mən uşağam. Bir dedi, iki dedi, üç səhərdən deyir. Yəni, o qədər çox dedi ki, mən artıq saata baxmağa başladım ki, bu necə bir saatdir, mən bunu həyətə atsam görəsən nə olar beynimdə. İddia verib. Nənəm, darvazadan çıxan kimi mən getdim o saatı götürdüm, attım həyətə. Yəni, neçə yaşın var idi onunuz?
balacaydım, çox balacaydım. Yadıma gəlmir yaşım, amma məktəbdə oxuyurdum da, tətildə gəlmişdim. Nənəm bazardan gəldi, gördü ki, saat həyətdə. Ay Allah, illərlə nənəm onu dedi ki, sən saati götürüb atmışdın həyətdə, saat götürüb. Bir də Rəna yani, xanım, düz oldu. Ola bilər ki, məsəl üçün, evdə heç kəs bu xəstəlikdən əziyyət çəkməsin, amma uşaqda yarana bilərmi? Yaranarsa nədən yarana bilər? Deyək ki, evdə heç kəsində belə bir davranış pozuntusu yoxdur, hamının çox normal davranışı var. Amma uşağın 5-6 yaşı var, bu cür əlamətlər onda ana görür. Nədən bəs qaynaqlana bilər? Deyək ki, bu uşaqlıq çox balacadır, hələ o qədər də dünyanı dərk etmir, o qədər elə bir uzun bir həyat tərzi yoxdur ki, müəyyən hadisələrlə qarşılaşdığın xəstəlik haqqında məlumat olsun. Amma uşaqda müəyyən bu pozuntular var, əlamətləri var. Bu halda nədən yarana bilər? Bu halda ümumiyyətlə genetikada təkcə ana, ata, yaxın qohumlar olmaya da bilər. Bəzən ananın anası, ananın nənəsində olanlar da bizə gəlib keçə bilər. Məsəl üçün, ananın nənəsində olan nənədə və yaxud da anada görünməyə bilər, amma uşağa gəlib keçə bilər. Bundan da əlavə, bayaq da dediyim kimi, beynin quruluşu ilə bağlı olur ki, serotonin ifrazı zəifləyir, yəni az olur, onda yaranmağa başlayır. Amma əgər uşaq vaxtlarından, yəni ana görürsə ki, uşaq hər şey simmetrik olaraq düzür. Çünki uşaqlarda belə ciddi yaranmır, daha yüngül formada yaranır. Məsələn, əşyaları görür ki, simmetrik düzür. Və yaxud da ki, əlini heç nəyə vurmaq istəmir, daima əlini yumağa çalışır, hamamda çox vaxt keçirir. Artıq yavaş-yavaş şübhələnməlidir nələrdənsə ki, bu uşaq niyə belə eləyir. O zaman yəni bir mütəxəssisə müraciət etməsi tövsiyə olunan üçün. Yenə valideynin asılıdır, deyilmi? Nə qədər valideynin asılıdır? Yenə bir misal deyim, mənim oğlumda əvvəllər var idi. Gəlib gedirdi, qoy bir dənə vurum gedim. Dedim, gəl onu ikincini də vur. Yox, axı bir dəfə vurub gərək ikincini vura bilmir, deyim ki, öpürdüm, qucaqlaydım, onu ondan alırdım ki, onu eləməsin. Hmm. Artıq tərgiyibdi onu. Bir dəfə vurum, deyim, yox, yox, iki dəfə də bir dəfə vuraq. Çünki o istəmir axını vursun, bir dəfə vurub getməyi düşünür bir dənə. Mən onu bir şəkildə başını qatırdım, öpürdüm, qucaqlaydım, yox, ikincini də vurmaq necə xoşuma gəlmədi. Uşaqlarda çox rahatdır məncə onu uşaqların vəziyyətdən çıxartmaq. Bəlkə də ana diqqət eləməz, fikir verməz, şiddətlənər, yeni yetməlik dövründə daha çətin olar. Ola bilərmi? Onsuz da yeni yetməlik dövründə uşaqlarda müəyyən dəyişikliklər olur da. Bu da onun üstə gəlsin, daha da şiddətlənsin. Bəli, onsuz da ki, yəni müalicə olmaq. Məsələn, dediyiniz o əl vurum var. Əl vurum da bir kompulsiv davranışdır, yəni özünü rahatladı, bir ritualdır. Əlimi ora vuracam, rahat olacam. Və yaxud da əlimi yudum, rahat oldum. Və yaxud da ki, çölə sağ ayaqla çıxdım, günüm yaxşı keçəcək. Qabağından qara pişik keçmədi, günüm yaxşı keçəcək. Bu da onun kimi bir şeydir. Ümumiyyətlə, müalicə olunmadıqda yeni yetməlik də arta bilər. Çünki dediyim ki, bu davranışlar sürətləndikcə, daha çox olduqca artıq beynimizdə bir mexanizma yaradır. Və bunlar bizim irademizə tabi olmadan avtomatikləşir. İndi misal üçün əlini vurmaqdırsa, sonra artıq bir dəfə yox, iki dəfə vuracaq, sonra üç dəfə, sonra dörd dəfə, sonra başqa davranışlar etməyə başlayacaq. Bəlkə simmetriya fikir verəcək, hər şey düzənli olsun və yaxud da ki, şübhələnə bilər nələrdənsə, və yaxud da ki, xəstələnməkdən qorxa bilər, kirlənmə obsesiyası yarana bilər. Ona görə də, yəni, beynin o necə deyim, kiçik dövrlərində, uşağın hələ balaca dövrlərində, yəni bu mexanizma avtomatikləşməmir, müalicə aparmaq daha düzgündür daha ki, onda rahatdır. Ağır formasına gəlib çıxmasın. Bir qadın mənə danışmışdı öz hekayəsində, o uşaq vaxtı falçıya aparıb anası, bilmirəm, nəsə soruşub, deyib ki, bu uşaq 21 yaşında öləcək. Belə bir söz işlədi bilər. Onda anası mənim nənəm kimi çox deyən imiş. Davamlı ona bunu deyib uşaq vaxtı ki, sənə belə deyiblər, sən hər xəstə o anda deyirmiş ki, savadsız biriymiş anası. Hər nəsə bu o qədər deyib ki, deməli 19-20 yaşına çatanda artıq o beyninə yerləşib ki, o 21 yaşında öləcək. Başlayıb yavaş-yavaş xəstələnməyə. 20 yaşında artıq yeməkdən başlayıb kəsilməyə. 21 yaşına getdikcə yeməkdən kəsilib, artıq yemirmiş, deyirmiş ki, hə, bax, falçın dediyi düz çıxır, mən doğrudan da ölürəm. Get-gedə arıqlayıb, yaxşı ki, bir dünya görmüş, bir savadlı, bir yaxın qohumu olub ki, aparıb psixologa, psixolog onu vəziyyətdən çıxardı və o artıq 40 yaşı var idi məndən danışanda. Yəni, onu demək istəyirəm ki, çox dedikcə bir şeydir. İnsanlar başlar ona sanırıq. Məsəl üçün dediyiniz kimi görürsüz əslində falçın deməyi düz çıxmadı. Yəni 21 yaşında ölmədi, 40 yaşına qədər hələ yaşayır. Falçıların və yaxud da digər şeylərin o inanma gücü var. Biz inansaq ki, məsəl üçün sabah mənim başıma pis hadisə gəlecək, mən ancaq pis hadisəyə fokuslanacağam. Gündəlik həyatda müsbət şeylər də ola bilər, yaxşı hadisələr də ola bilər, amma mən beynimi daima neqativə fokuslayacağam. Neqativ olanda da deyəcəm ki, ha, düz çıxdı, görürsüz. Yəni həyatım pis keçdi. Yuxulara inananlar da var. Mən bir iş yoldaşım var idi, çox savadlı qız idi. Amerikada təhsil alıb gəlmişdi. Uzun müddət səfirliklərin birində də fəaliyyət göstərmişdi. Yəni kifayət qədər savadlı idi. Yuxulara hədsiz inanırdı.
inanırdı. O kız yuxularla yaşırdı. Misal üçün, hər gündə demək olar ki, yuxu görürdü. Əgər yuxuda görürdüsə, bir dəfə bir yuxu görmüşdü. O deyirdi ki, mən falan layihəyə qatılmayacağım. Deyirdim, niyə? Deyirdim, mən yuxuda gördüm ki, bir qapını öz ayağımdan itələdim, bağlandı. Mən öz bəxtimi bağlamışam. Növbəti yuxu görməliyəm, ya açar görməliyəm yuxuda, ya qapı açmaq görməliyəm. Görənə qədər mənim bəxtim bağlanmış qalacaqdı. Hər gün yuxu yozmaları var idi. Dünyanın müxtəlif yuxu, Çin yuxu yozmasından tutmuş, Fransa yuxu yozmasına qədər var idi. Biz ona inandıra bilmirdik ki, yəni adı çəkə bilmirəm, çünki elə dostluğumda da var ki, belə eləmə, bu sənin bütün həyatını körlüyür. Məsəl üçün, axşam əgər gecə yuxu görübdüsə, yaxşı bir yuxu deyilsə, suya gedib su olmadısa, həmin gün o qız depressiya düşərdi, işdə ağlayardı, bəxtindən şikayət edərdi. Davamlı olaraq yuxuda gördüklərinin o simvolları öz həyatına tətbiq edirdi. Mən dəhşətə gəldim, o bağlantıları. Yuxuda gördüklərimizin gerçək olma ehtimalı və yaxud da bunu yaratmaq ehtimalımız varmı? Yox, ümumiyyətlə, real deyil. Çünki yuxu odur ki, şüur altında gündəli həyatda yaşadıqlarımız bizim şüur altımıza həqiq olur. Misal üçün, biz gün ərzinin imtihanı barədə düşünsək, gecə yatanda imtihanla bağlı yuxu görərik. Ya şahmat oynasan, axşam yuxuda şahmat oynasın. Məsələn, əgər imtihanla bağlı narahatçılığımız varsa, həyəcanlanırıqsa, gecə yatanda imtihanla bağlı pis bir hadisə görməyimiz normaldır. Çünki bunu onsuz biz yaşayırıq gün ərzində. Qorxumuz var. Amma belə deyim ki, məsələn, yuxularda mənfi bir şey görürük və yaxud da ki, özümüzü nəyəsə mənfi qoblayırıq ki, hə, yanımdan qara pişik keçəcək, günün pis keçdi və yaxud da ki, nəsə bir pis bir ritual olsun da deyim ki, özünüzə bunu tərqin edin ki, misal üçün, qara pişik keçdi, günün pis keçəcək yerinə, bugün günüm çox uğurlu keçəcək. Və yaxud da ki, yuxuda nəsə yanaşmanı dəyişmək. Bəli, yanaşmanı dəyişmək. Məsələn, qapının bağlanmasını görübsə, öz-özünə desin ki, mənə bütün qapılar açıqdır. Ya da ki, pis hadisə üçün bağlanıb bu qapı. Mən elə eləyirəm, mən də biraz yuxulara inanmış. Doğrudur. Ulduz o qədər ağıllı qızdır ki. Çox sağ ol. Niyə gözəl, həqiqətən elədi Ulduz? Bardağın dolu tərəfindən baxmaq var. Məsələn, mən yenə də orada müsbət nəsə tapıram. Məsələn, pis yuxu görmüşəmsə, onu mütləq yaxşıya yozmağa çalışıram. Çünki yenə də siz dediyiniz kimi, keçən həftə də bu barədə danışmışdıq, yanaşmamız bizim, yanaşmamız, əsas verdiyimiz anlam o vəziyyəti yaradır. Doğrudur. Adam var, yarım stəkan suya belə bir misal var, deyər stəkanın yarısı doldu, adam var, deyər ki, yarısı boşdur. Elə, bizim necə yanaşmamızdan çox asılıdır. Bir də müalicəsi haqqında danışdınız. Müalicəsində nələrdən istifadə edirsiniz? Sadəcə terapiya, danışıq olur, yoxsa müəyyən antidepresantlar yaxud müəyyən dərmanlar da təyin edirsiniz? Müalicəsi medikamentoz, yəni dərman müalicəsi, həmçində psixoterapiya ilə aparılır. Medikamentoz müalicəni psixiatrlara yönləndiririk pasientlərdə, dərman müalicəsi qəbul edirlər. Bununla da yanaşı psixoterapiya aparılır. Psixoterapiyada həmin insanın olan bu ritualları, davranışları, düşüncələri analiz olunur və yavaş-yavaş artıq o davranışları azaltmağa başlayır. Çünki bəzən olur ki, dərman müalicəsinin o düşüncələr və yaxud da görüntülərdə azalma başlayır. Amma insanda vərdiş halını aldığı üçün artıq düşüncə gəlməsə belə ki, təmiz deyiləm, istərsiniz evə gələn kimi gedir əlini 3-4 dəqiqə yuyur və yaxud da əlini harasa vurur, gedir əlini yuyur. Yəni, əslində düşüncə gəlmir, yəni dərman təsir eləyib. Amma vərdiş, bəli, avtomatikləşibdir, vərdiş halını alır. Ona görə də, yəni bu OKB-nin müalicəsində həm dərman, həm də terapiya yanaşı aparıldıqda daha uğurlu olur. Yəni, təkcə dərman, təkcə terapiya olduqda çox da uğurlu olmur. Əgər yüngül dərəcəlidirsə, onda terapiya aparıla bilər. Amma biraz daha ağır formalarına gəlibsə, onda hər ikisinin aparılması daha uğurludur. Və qeyd etdiyiniz kimi, uşaq vaxtı bunun müalicəsi daha asandı, daha rahat korrekt etmək olur. Nəinki böyüyəndə ona görə övladlarımıza mütləq diqqət etməliyik, davranışlarına baxmalıyıq. Hər hansı bir davranış pozuntusu görəndə uşaq da deyib keçməməliyik, diqqət etməliyik. Özümüzə baxmalıyıq. Bəli, oğlum simmetriyanı çox sevirdi, lap balaca vaxtı kubiklərdən yığırdı. Yanından keçəndə göyə bilmirdi, əlim dağıdırdım, o yığdığını tərsini yığırdıq. O əgər bu tərəfə yığırdısa, mən dedim, gəl indi bu tərəfə yığaq. Və baxırdım ki, ondan artıq əziyyət çəkmir. Bir dəfə, iki dəfə, amma belə daha yaxşıymış, deyirəm, hə, görsə nə güzəlmiş. Yaxud simmetriyalarını pozurdum, gəlirdim, döşəklər biraz o tərəfə atırdım. Niyə dağıdırsan, deyirəm, belə gör, belə daha qəşəkdir. Yəni, uşağa həqiqətən tərqin etmək çox rahatdır. Sadəcə, önəmli odur ki, diqqətli olaq. Bir də, əgər özümüz bacarmırıqsa övladımızla, deyək ki, tabi olmadı övladımız. Yenə davam edirsə, mütləq mütəxəssis dəstəyindən də istifadə etməliyik. Gəldiyinizə görə çox təşəkkür edirik. Çox sağ olun, Rəna xanım. Maraqlı söhbət idi, həqiqətən. Bəli.
Əziz tamaşaçılar, bir elanı diqqətinizə çatdırmaq istəyirəm. Düzdür, bir günümüz qalıbdır, amma bir gündə bir gündür. Ona görə bu fürsəti qaçırmamalıyıq. Nəyin elanıdır bu? Bioloji təbabət klinikasında bilik günü, yeni tədris ilinin başlaması münasibətilə pediatr, oftalmoloq, stomatoloq və fizioterapevt müayinələri tam ödənişsizdir. Odur ki, övladınızın əlindən tutursunuz və bioloji təbabət klinikasına aparırsınız. Bu gözəl mütəxəssislərdən övladınızı müayinələrdən keçirirsiniz və heç bir ödəniş həyata keçirmirsiniz. Və bu, həm cəmiyyətimizə, həm də təhsilimizə bioloji təbabət klinikasının göstərdiyi bir qayğıdır, diqqətdir. Ona görə bu fürsəti də qaçırmayaq.